Ülviyəni istəyirəm ki, danışsın və Ülviyə, qısaca olaraq bizə taleyini danış. Nə baş verdi, necə oldu, necə sən atıldın, necə bildin 16 yaşında və əsl adın, soyadın nədir? Zahir müəllim, əslinə qalsa necə atıldığımı bilmirəm. Bir onu bilirəm ki, 1988-ci ildə bir nömrəli uşaq evinə verilmişəm, 2 aylıq uşaq olmuşam. Balakən rayonunda bir ailə, məni götürüb baxan ailə, yəni evladlığa uşaq götürüblər, məni baxıblar. Bunu da 16 yaşımda bilmişəm, anam rəhmətə gedəndən sonra, yəni məni götürüb baxdıqlarını. Ona qədər yəni bilməmişəm. Aha. 16 yaşında nə baş verdi ki, bildin bunu? 16 yaşında anam rəhmətə getdi. Anam rəhmətə gedən vaxtında elə bil ki, qohumumuz var idi. O dedi ki, səni götürüb baxıblar. Yəni, sən olan doğma evladları deyilsən də. Ondan sonra elə bil ki, ürəyimdə şübhə qaldı ki, yəni, kimdir mənim valideynləri, məni niyə atıblar? Əsl adın və soyadın nədir? Əsl adım Züleyxa Əhmədova. Valideynlər məni götürüb, elə bil ki, öz ad familiyalarına keçirir. Keçiliyeva Ülviyə, Caniyev qızı. Züleyxa Əhmədova, bəli. 1988-ci il. Aprel 14-dü. Aprel ayının 14-dü. Bakıdan gəlib aparıb. Bakıda mı doğulmuşsan? Bəli, bəli. Bakıdan aparıblar. Bəli. Əhmədova Züleyxa ata adın, ana adın var mı orada? Valla, bilmirəm, bir dənə Əhmədova Züleyxa olduğunu bilirəm. Bunu hardan öyrəndin ki, Əhmədova Züleyxadır? Bunu Zaks İstarəsindən öyrəndim. Metrika verən yeri Zaks İstarəsindən öyrəndim. Aha. Getdim, soruşdum, dedilər ki, hə, Əhmədova Züleyxa... Şəkildə səni saxlayan qadındır da, böyüdən qadındır. Hə, bəli, o mənim. Necə baxıblar sənə? Çox gözəl baxıblar mənə. Mən yəni, heç vaxt öyrəyini hiss eləməmişəm. O günə qədər ki, mənim anam rəhmətə gedən günə qədər mən yəni, onu hiss eləməmişəm. Anam rəhmətə gedəndən sonra mən atamın elə bir qohumları onu mənə hiss elətdirdilər. Sujetin ardını da hazırlayın, indi verəcəyik bayaq oğlan gilin evində. Bəli. Ondan sonra yəni bilmişəm ki, bunlar məni götürüb baxıblar. O günə qədər bilməmişəm, ta ki anam ölüb 3 gün bitənə qədər. Evdə yaşayırsınız? Xeyr, elə bir ki, atam öz yurdunu, yuvasını qardaşı oğluna verib, mənə torpaq vermişdi, ev dikmişdilər. Sonra yəni mən başqa yerdə ev aldım, istəmədim onlardan bir həyətdə yaşamağa. Yəni bu hadisəni biləndən sonra? Bəli, bəli. Onda belə çıxır ki, sizi oradan uzaqlaşdırmayacaq, bunlar bu ögey olmağınızı, eyni zamanda evlata götürməyiniz var, məlumatlar sızdırıblar sizə? Özləri deyiblər. Özləri deyiblər. Məqsəd o da, ortada məqsəd o da. Məqsəd olub da yəni. Neçə yaşında götürmək sizi? Amma ananıza qədəm, ananız sağlığına qədər sizin bu ögeyliyi hiss eləyirdiniz mi? Xeyr, heç vaxt. Nə qədər zarədən, ana sağmış, heç kəsə yaxın dura bilmirmiş. O qədər mənim gözəl baxıbdır o insanda, o qədər gözəl baxıbdır. Yəni, mən deyə bilmərəm o mənim pis baxıbdır. Bu şəkildə neçə yaşın var idi? 5 yaşım var idi, 5-6 belə. Darıxırsan anandan ötü? Bəli. Deyirəm, kaş, yəni o olaydı, belə şeylər olmazdı yəqin ki. Əhmədova Züleyxa, 1988-ci il, aprel ayının 14-ü doğumludur. Bakıda doğulub. Bakıda doğulmuşsan da, dəqiq. Bəli. Bakıda doğulub. 2 aylıq olanda onu bir saylı anası, bir saylı körpələr evinə verib. Və elə 2 aylığında da övladlığa götürülüb həmən. Balakəndə yaşayan bir ailə tərəfindən. Əgər Əhmədova Züleyxa adlı qızını 1988-ci ildə körpələr evinə verən qadın bizi dinləyirsə və o qızını geri istəyirsə və onun axtarışındadırsa, o zaman bizlə əlaqə saxlasın. Bəlkə sən öz anana buradan müraciət eləyəsən. Müraciət edirəm ki, yəni, əgər sağdırsa, əgər yaşayırsa, mən bu verilişə gəlirəm. Səsimə səs versin, gəlsin bura. Atan da əlavə edə. Yəni, o ana olandan sonra ata da çıxırdı, yəni, bilirdi. Ana bilirdi, ata kimdir. O ki, qaldı Ülviyənin anası ilə bağlı. Mən yenə də öz mövqeyimdə qalıram. Mən hesab edirəm ki, heç bir vəcdə, heç bir səbəb ananı evladı atmağa bəraət qazandıra bilməz. Heç bir səbəb. Nə olur olsun. Bax, deyirlər ki, o mənə çətin idi, o anda qoyub gedib tutam. Üstündən 2 il, 3 il, 5 il keçəndən sonra bilirsiniz, bu analar həyatda olur axı. Niyə gəlib evlətlərinə sahib çıxmırlar? Bilirsiniz, bu qadını ki, hansı xanım kimi onu dünyaya gətirir, onun ən azından üzr istəyirəm. 9 ay bətdən gəzdən bir ana var. Əgər bu arzu olunmaz uşaq olsaydı, zamanında bundan
imtina eləyər. Yəni, abort etdirərdi adam. Bəli, zamanında buna imtina eləyərdi. Amma biz siz bir tərəfi düşünmək lazımdır. Bu qadının yanında bir kişi də lazım idi. O kişinin də ittiham eləmək lazımdır. Mən sizinlə razıyam. Kişini ittiham etmək lazım. Amma hər zaman biz görürük ki, hətta boşandıqda da evladlar axı ana ilə qalırlar. Ana daha çox, ana dünyaya gətirir o evladı. Siz bilirsiniz nə hissi. Ən azından o xanımın arxasında bir kişi durmalı idi. Evladı dünyaya qardaşı, atanı qoyuram qırağa. O xanımın zamanında, hamiləlik dövründə və dünyaya gətirilən zaman 2 ay müddətində az müddət deyil. Bir dünyaya gəlmiş uşaq. 2 ay saxlayıb. Bəli. Biz bilmirik o kişi bəlkə də onu hamilə olub. Züleyxa Əhmədova adını veriliblər. Soyadı verilib buna. Əhmədova Züleyxa soyadı verilibdi qıza. Bəli, ən azından 1988-ci il aprel ayının 14-ündə dünyaya gəlibdi. Ya öz soyadıdır, ya ata soyadıdır, ya anasının atasının soyadıdır, baba soyadıdır. Hər nəsə bu qıza soyad verilib, ad verilibdi. Doğum şəhadətnamən varmı? Körpəli. Orada ata qrafası boşdur mu? Həstəxanada da dünyaya gələndə uşağa ananın adını, soyadını yazırlar axı uşağa. O vaxtı yoxdur. Bəs Əhmədova Züleyxa hara yazılıb? Siz ZAQS idarəsindən dediniz də getdiniz, araşdırdınız. Aydındır. Vasıla getirmə haqqında şəhadətnamədə yazılır orada. Baxın sizə. Onu təqdim edəsiniz, orada biz hər şey yoxdur biləcəyik. Həstəxanada da dünyaya gələn aydındır, hər halda anadı, bu uşağın anadı. İpucusu var. Bəli. İpucusu var ki, Züleyxa Əhmədova adında var. 1988-ci il, aprel ayının 14-də kim uşaq dünyaya gətiribdi Bakıda? Hər halda 100 dənə Züleyxa Əhmədova olmayıb ki, deyilmi? Eyni zamanda, əgər bir ata qızını axtarsa, bilsin, yetirilmək bundan gedir. Bəlkə ola bilər ki, ana atadan uğurlasın, aparsın, özü qoysun uşaq evinə, ondan da qisas çıxsın. Bəlkə ola bilər başqa-başqa, amma biz bu bəlkələri deyib qəlb yaralamayaq. Qoy bu bəlkələr bizim içimizdə, ürəyimizdə qalsın. Adamlar səsimizə səs versinlər. O bəlkə sözünün arxasında bizim subyektiv fikrimiz var. Bəli, ona görə də bu ehtimalları qoyuruq kənara.